Allah. Həz və hörmətli izləyicilər, salamlayıram sizləri. Xoş gördük hər birinizi. Əziz dostlar, əziz böyük ailəmiz. Bugünə olan möhtəşəm ikinci videomuzu çəkirik. Çəkilişimiz 17-ci evimizdədir. 17, rəqəmə baxan əziz dostlar. 17 bilirsiniz nə deməkdir? Yəni bir dənə balaca kənd, bir dənə balaca küçə deməkdir. Hələ 18-i demirəm, 18 Beyləqanda şəhid Toğrul qardaşın ailəsi üçün tikilir. Baxın, əziz dostlar, diqqətlə baxın. 17 dənə, bax gördüyünüz belə ev tikmişik. Məhz sizlərin, xeyirxah insanların dəstəyi ilə. O insanların ki, kiçik məbləğləri ilə, 10-20 manatları ilə. Bəli, bunun bərəkətini uca Tanrı, uca Allahımız verir. Bunun üçün hər bir zaman uca Allahımıza təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Hər kəsdən xahiş edirəm, əziz dostlar. Videomuzu bəyənin, paylaşın ki, çəkilişimiz daha çox insanların önünə çıxsın. Adam baxır, zövq alır. Adam baxır, ləzzət alır. O qədər keyfiyyətli, o qədər gözəl, o qədər səliqəli iş gedir ki, adam baxdıqca baxmaq istəyir. Adam doymur bu gözəllikdən. Sanki göz istəyir ki, bu gözəlliyə baxıb və bu gözəlliyə qiymət verə. Qiymət verənlərimiz var olsun, qiymət verənlərimiz sağ olsun. Ruslan da var olsun ki, Səbuhi əmisinin evinə 2 kisə sement alıb, matagon vasitəsində gətirir ki, burada işlərimiz gözəl geçsin. Bəli, əziz dostlar, əziz böyük ailəmiz, ustamız, Murad ustamız, deməli, evimizin abşivkasını qurtarıb və hal-hazırda burada tikilən tikilimiz ki var, toyuq cücə üçün nəzərdə tutulub, əl damı üçün nəzərdə tutulub, onun üstünə bir daş tir arası hörüb və üstünün dam örtüyünü vurur. Abşivkamızda super şəkildə vuruldu, başa çatdı. Cəsarət də burada öz cəsarətini göstərir. Allah əlin olun, ağırıqmasın. Akif də anamın qohumudur, əziz dostlar. Bax, bayaqdandan nə qədər eləyirəm, pul götürmür. Yəni, bana deyir ki, ayıb olar, sakin. Sən mənə pul təklif elədin, ən azından mamayan qohumuyam. Akif, borcumuz nə eləyir? Lazımdır, verim pul. Borcumuz nə eləyir? 5 man. Bax, budur mamın qohumlarının, əziz dostlar, bizə qarşı. Ərmə mamın qohumu sağa pis yerə, deyirə pul lazımdır, verim. Borcumuzu denə, sənlə... 5 man. Bura kürdəmir deyər, bura bərdənin kətəfərəsi. Materiyal üçün kürdəmirdir, amma onun üçün kürdəmir deyər, kətəfərəsi. Tez ol, görür mü deyək? 5 çox olar, ya ki. Qəfildən birdən-birə 2 kisə sementi gətir, 5 manat al. Çox olar, sonra pis örgənərsən. Elə ağzında 5 kəlməsi bitər. Buyur, atam. A, oradan sizin yolunu, deyək olsun. Al, qaqa. Açsın qiymət yolunu. Birini də ver, birini də ver. Bəsindir. Doğru onda qoydursun. Hava qoydursun. Görəcəm mi sən də o acıdan kəsməyə? Səbə sözdür, səməndər var. Bak görürsən orada gələn gedən maşınların nömrəsinin qiymətini örgənirsin. Amma səməndər sağlığına ki, gündə 100 manat pul qazan, hala. Hala bak 5 verirəm. Yox, yox, sən. Yox, yox, sən. Sən balayınlar. Da istədim vermədəsə, indi istəmirəm. Götür yenə 5. Yaxşı, dördünü götürür. Qalbini bulandırasa, cəhqaları yoldadır, deyək. Gel, sən bu Kətərpara kəndinə axırıncı reysin oldu sən. Adıyla, oldu. Kişi sən, iki kişə sementə, 4 manat. Akı kişi. Ha, valla Kətərpara o qiymətə gəlir. Hə, asfalt yol gəlmir səndə nə? Yol tanımır, özümüz elə gətirir, elə bir 4 manat özümüzü qardıq da cibimizə. Bu yaxşı hala qoy cibimizə. Hə, sür. Tamahın səni. Mənim qəbrini özüm qazacağım. Allah qoysa deyir. Şəxsən Allah bilər, bəlkə mən qaldım. Şəxsən sənin qəbirini özüm qazacaq. Ödəm sənə də 4 metr dərinliyə, tavanı çoxdan qazacaq. Ay, güllü qal eşidə, ondan sonra sərin qazacaq. Bak, qoy mağın basım, amma bax, bax, bu da sənin qohumların. Bəli, bu da bir zarafatı, hakimi çox istəyirik, əziz dostlar. Hoş gördük, axşamınız xeyir olsun. Qəsdən heylə çəkiləmə, qoy mağın baxsın. Mamam həmcə öz qohumlarını bana tərifləyir ki, mənim qohumlarımdan yoxdur, mənim qohumlarım belədir, belə qayğı keçdi, belə rəhim keçdi, hörmətçildir. Bax, Güllana, bu da sənin qohumun biri. Hələ bu biridir. Güllanamıza ömür versin. Öpürəm onun gül yanaqlarından, əllərindən. Halal olsun o an ya ki, sizi kimi oğul böyüdüb boya başa gətirib.
Allah ömrünü uzun eləsin. Xalqına, millətinə, elinə, obasına can yandıran bir oğul. Allah sizlərə əsir eləməsin. Allah hər zaman sizlərin səsini qucalardan gətirsin. Amin. Allah bədnəzərdən qorusun. Təşəkkür, təşəkkür. Hə, əziz dostlar, motorumuz da düzdür. Təzə deyil, amma təzə formaya gətirdik kraskalanmaqla. Burada həqiqətən Talib usta gözəl işlər görür, səliqəli işlər görür, kulturunu gözəl öz dəsti xətti ilə öz işlərini sanki burada bir əziz tamaşaçılar, bir rəsmi xətt görürük, bir incəsənət əsəri yaradırıq. Baxın, görün qaz necə səliqəli çəkilir. İndi bilirəm ki, bu dəqiqə tamaşaçılarımız bəziləri, hamıya aid deyil bəzilər, bu dəqiqə mənə rəy bölümündə topa tutur, materiya sürənin pulunu kəsin. İndi mən dilimlə deyirdim ki, bu bir zarafatdır. Hakimi çox istəyirəm, zarafat edirəm. İndi bax, bəzi adamlar bu qədər görülən gözəl işləri gözə gətirməyəcək, yazacaqlar. Ayıb olsun sənə, materiyanın pulunu niyə kəsirsən? Bax, bu gözəlliyi yazmayacaq bəziləri, hamıya aid deyil. Başlayacaqlar, materiyanın pulunu niyə kəsirsən? Bax, yenə deyirəm, dilim mən deyirəm, zarafa deyirəm. Onu mən həmişə cırnadıram. Halal xoş olsun, anasının südü kimi. Əfayətin evində, evinin pulundan 2000 manat verdim, halal xoş olsun. Getdi 20 dənə heyvan aldı, 200 manat heyvanlar. Hərəsindən 50 manat qazandı, halal xoş olsun. Deməli, 1000 manat pul qazandı 3 ay ərzində. 3 ay ərzində halal xoş olsun. Əfayətin evinin pulu 2000 manatını verdim. Getdi Ağdaş bazarından arıq heyvanlar aldı 2 ay. Hələ 2 ay da yox, Allah haqqı. 32 gün, 32-33 gün bordaqladı. Hərəsinin üstündə 50 manat. Özü dedi ki, Allah sənin balanı saxlasın. 1000 manat pul qazandım. Bax, həmən Akifdir. İndi bugün məndən 1 manat söhbət edilir. Nə isə. Yəni, demək istədim o ki, xahiş edirəm. Məniyə yozmuyasınız. Haradasa Akifdən 4 manat kəssəm belə, verməsəm belə, gələk Akif qardaş onu nəzərə ala. Çünki Akifin inləyənə qədər azınlar olsa, nə qədər Akifdən bir heyvan almışıq? 300 heyvan almışıq. Rahat, Bax, Ruslan şahiddir, bu 3 ildir ki Akifdən aldı heyvan, 3 ildir. 300 heyvan alıb kəsmiş ki, hər əsindən çox demirəm, 20 manat qalırsa, hay can. Can? Nəsdən işıq bura? Nə? İşıq da, sport. İşıq da, 2 dənə. Talib usta, 2 dənə bəsdir bura işıq. Bura 2 dənə işıq bəs eləyər. 2 dənə, çünki o... O içərin listurunda kipolojiyyini çıxım eləyirəm. Başı zalın. Hə, o şey, listurun bağlama, zalın. O kipolojiyyini eləyəcəm. Hə, kipolojiyyini, ay yaşı. Yalın 2 dənə yalın sönəcəm. Hə, qadan olaraq. 2 dənə bəsdir bura şey. 2 dənə pollu bəs. Ədib, siyo, 2 dənə bəsdir. 2 dənə balaca olacaq. Bilirəm, yox, 2 dənə elə. 2 dənə elə isə qəşən görürüm. Çünki üçüncünün sentri təxminən gəlir, o kirişlə girən yeri tutur. Hə, deyə bir dənə elə baxın, oradan vursun, biz də bir tərəfdən vursun. Hə, qadınam, sentri səndə yerdən göstər. Sentralı. 2 dənə bəsdir. Ay, sari, Allahın da olsun, gəl buraya, sağ qurban olun. Hə, gördün işdən gürüyü gəldi, qoranın haqqı. Deyək, onu sənə tərifləyirəm. Həqiqətən, super iş görürsən, Allah sənin ölənlərinə rəhmət eləsin. Bunun elə özü də bir rəng verir, bu axır. Amma tamaşaçımız yazmış ki, kaşı izolyasiya eləyərdi. Əziz dostlar, gözəl qardaşlar, qoy mən deyim Talib usta əvvəl, biləm sən nə deyəcəksən. Bura gün tutan yerdir, səhərdən axşama kimi gün tutur. İzolyasiyanın bir işi yaxşıdır ki, şaxtadan qoruyur. Bir işi pisdir ki, izolyasiyonu da don gec açılır. İstiliyi də vermir içəri. Həm də ki, bura izolyasiya olsa, birazdan sonra didilir. Bilirəm, didilir. Sinə düşəcəyi yox. Hə, yəni buralarda bərdədə göyüş. Bir illərim bizim, bax, bu illərim and olsun Allah, bizim su donmuyor. Donmuyor. Özdə bura gün vuran yer. Yəni səhər-səhər gün vurur, düz axşama qədər. Yəni burada inan, qeyri-mümkündür suyun donma. Amma izolyasiyanın o Talib usta demiş. Başlayır, verəcəsə də gün vurur, didilir, tökülür, dağılır. Super, əziz dostlar. Superin superi. Dönə-dönə xahiş edirəm videomuzu bəyənin. Dönə-dönə xahiş edirəm videomuzu bəyənin. Bir də işıq yandı, görüm yanır. Hə, indi ağılımı hava çimizdiririk. Hələ qaz qısa, əyələ. Qaz çək tutamam sən, hə? Yox, hələ. Şey, nədir? Qurbanı çəkirəm, de, evə çəkirəm. Hə, çək qadanım, usta. Hə, səbuhu, Talib usta. Qadanım, bir dənə göstərişim ver. 2 kişə sementona görə alalım ki, kanalizasiyanın üstündə şey düzəldək. Hə, bu buranın da oranıdır. Hə, buranı da eləyək, oranda hörgüdən onsuda qalacaq.
bu qazı çəkil. Qazı çəkin. Bir dənə də iş var. Bunları qoyum kanalizasiya sabah eləyəcəm. Elə bir onlar qıçın verir, səhərə qaldı. Kimsin onu? Hə, yaxşı, sabah olsun, fərqi yoxdur. İşi təmiz tutaraq. Yəni əsas qazdı bir dəyə. Yaxşı, çək, sən işini gör. Sən işini gör. Bunlar ağarsın, bekar qalmasın da deyirəm bu kanalizasiyanın üstünə. Ama yoksa elə sən işləməmsən oranı. Eynəm ki, mağdur olsun. Altdan qırasın da sən. Hə, deşim altdan. Səbu, gət görək nə qarırıq qardaş, nə iş görürük? Onda gələk onu çıxartmalıyıq. Nəyi? Ha, nəyi? Bir dəqiqə mağdur, nə? Gəl, Qalay, bunun üstünə qardaş, nə qoyacaq? Sən 11 dənə mağdur. Hə, qırıq şifir var. Altdan armatur lazımdır. Ne bir iki dənə ki bu saxlasın bir tonu. Qırıq şifir var, qırıq şifir. Şifir başa düşdü. Hə, deyə bir köhnə şifirdir. Bir iki dənə armatur lazımdır. Üç dənə bir armatur tapın. Var da sıxadır. Armatur deyir, burada şey, burada burada. Nərə şift qastı? Katinka məhdudur. Hə, əyiləcək o, batacaq aşağı. Beton içində qalsa heç nə olmazmı söysün də? Hə, söysün baxım. Bax belə sörülmə şeydi. Ha. Hə, qurban olaram. Nasıl şeydi, da olsun. O hava da söküləcək. Nə var ki? Söysün. Qavay da sökün, sökün. Bax axşama kimi burdayıq. Sökün. Sökün bunu da əldən çıxar da. Buranı da əldən çıxar da. Kanalizasiyamızın borusu da əldən çıxsın dəyərliyiz dedilər. Burası, bəlkə maşını çıxar da meşəsçilik eləyirsən. Maşını meşəsçilik eləyir, çıxar da çölə. Nuruq, Allah köməyin olsun. Çoxlu salam var sənə. Süperi. Cəsəndəki vaxtı süper verir. Abba, sən səhərə qaldın. Sabah çiməşsin. Oldu. Səhəri gözdə qaqa, sabah. Stavca hazırdır bu buranın ışığı. Ha. Elə birazdan ışıqla çəkərik də çəkilişi. Kulsatır hansıdır onun? Həm radiyatçı, həm kulsatır. Ay yaşa. Nə gözələ, nə gözələ. Maşallah olsun. Əhsan olsun bizim gördüyümüz işlərə. Əhsan bizə. Əla, super, super. Sənə qurban. Birazdan super burada çəkiliş gedəcək. Gün batacaq. İşıqla gözəl işlər gedəcək. Hesabımıza, əziz dostlar, göndərilən maddi yardımı qeyd edirəm. Deməli, Mirzəxanlı, Mirzəxanda yaşayan ailə üçün. Sonuncu səfər yardım etdiyimiz ailə üçün. Deməli. Baxım, deyəcəm. Min rubl Gürdistanlı Natiq qardaşı. Gürdistanlı Natiq qardaş 1000 rubl göndərdi. Məhz qeyd elədiyim ailə üçün. 500 rubl Sabir Qaqa göndərdi Səbuhu qardaşın borcuna. Sabir Qaqamız 500 rubl Səbuhunun borcuna yolladı. 500 rubl Sabir Balanın adından göndərildi rəsmi xalası üçün. Rəsmi xalanın ailəsi üçün Sabir Qaqanın adından göndərildi. Balanın adından. Dəndən bir dənə dəqiqləşdirir. 500 rubl Sabir Qaqanın göndərildi. Sabir Qaqa Səbuhunun evinə göndərib borcuna. 500 rubl Sabir Balanın adından. Sabir Balanın adından rəsmi xalaya. 28 manat Salih İnşaat. 15 manat yol pulu verdik. 174 manat, 13 manat, 96 manat Salih. Ha, bunlar materiallardı. Ruslan, qadasını alım. 7.30, 7.30 nə qədər deyir? 14.60. 15 dəqiqə, 15, 4-də yol pulu. 19 manat. 19 manat Səbuhun evinə 2 kisə sement yol pulu verdik. Gidersin yani çünkü çekiliş. Oraya gidende
şimdi inşallah Abbas balamız bir de özü məruz edecek, dana çimik gösterecek. İnşallah 10 matı məndədir. Bir de Eyşan, sənə mən indi bu gün olmasa sabahlarım göndereceğim. Ola bizim ki akşam göndereceğim. 1500 rubl göndereceğim. 10 matın Abbas balamıza verersen. 1000 maat da indi 22 maatdır. Ne eləyir? Ne ona gücün çatsa onu qadan alaram sənin. Cəsarət gilə o 20 maatlıq nəsə bir aynı yönü alıp verersen. Dana ərzaq. Olar hələ qardaşım. Elə luç gibi sən nə alarsan Eşən? Eş, ərzaq yox. Elə 1000 maatlıq 20 maatlıq azadadana nə qədər eləyirsə 1 kilo yarım 1 kilo nə eləyirsə elə o 20 maatlıq 1000 maatlıq ona ət alarsan luç. 10 maatın da Abbas kardeşimize, Abbas balamıza. Yaxşı Eşən, qadan alaram. İndi Nurə xala günündə ətin demişəm. Ustalar gəlsin başlasın. El gün gəl. Problem deyə qardaş. 30 maatlıq da onda söz vermişəm. Salam Eliş, salam, necəsən, nə var, nə yox? Deyəsən Abbas'a bağışam siziniz dirək. Ay Talih usta. Talih hanı. Şey, nədir qaqa, Eliş. Qazı əgər qutara bilsək axşama qədər, Abbas'ı bir gün siziniz dirək. Qutara bilməsək sabah. Hələ qaz çəkilir, ola bilsin ki bir gün siziniz dirəməli, sabah siziniz dedik. Qadan alaram. Bax o durbanı gətir bir dənəsini ortadan belə şeylə ağırla düşəndə qırmasın. Qaz durbasından. Yox. Boş deyə hələ durulmaz. Hə, dünəndən nə qədər su bax qalxıb deyən lap bir şeydir bu. Yəni boşaldırsan bax torpağı götürür. Hə, dünən nə qədər ayaqlamışıq yatıb. Hayatlı kişiydin Zehrem Qasır. Biri deyib bax. Əslamışdan patlat düşdü. Bununki budur. Gətir şeyi də, setkanı da gətir qoy üstünə. Bura bir teksun qabı qoyub 1 kilo olur. Qoyub da, hə. Onda axırda. Hə? Belə bundan ötəriymiş. Hə. Lap axırda qaqa. O teksun qavrın yerini lap axırda da tek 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 belə deşəsən açılacaq. İndi bunun qıraqlarını aflopka düzəldirik də taxtadan. Hə, hə. İndi gətir onlar qondanı gətir bura. Qıraqları kəsir. Hə, gətir. Gətir. Bundan biri də qalıb ora düzəldərik. O təbii sabah da bilsin. O yerə.
Ağzın sizi bir yazdı adam. Ne olur bakıyorum. Nesi tanıştın? Nesi tanıştın? Yelbin'le, Moskova'yla tanıştın. Kim? Yelbin'le. Armenkalar var onları getir, onları üzerine. Ya öyle uzun tahtalar var da. Tahtalar zaten var, getir. Şeyle koy ortasına, onda koy, palçına bassın, geçsin. Şu. Böyle bahara şey olur, bunun üstünde ne, hiç ne, ağırlığı yok, bir şey yok. Dostu, buranı biraz belirledim ki, yani... Ha, getirelim. Yani, oradan ben şey diyebilirim de. Bunun burasını, ha da bir... Usta, bunu seyirle kazanalım, takılık kalsın bu. İn biri de diyor. Ha, öyle pol mu diyor. Birim burada. Hayca. Gel be. Bağlam yok da, da sanki. Tahtalar gör bir de var. Şey, Sabuhu. Mismar var evde kaka. Ben ölüm. Da bunu belirlesen buradan açık kal Allah'a buradan. Onu ortaya şey koyacak da. Buraya ne koyarsın? Kırık. Bir böyle şifre kazandan bir tanesi koyacak bunu. Çökülmesin. Bu da balacı oldu. Ona ne diyebilirsin? Ha, onu neyse mısmar diye uşaklarda var. Bana burayı almıştılar bunu. Gün almıştılar da mısmar. O durban orasını çek, koy girsin oraya. Vagonla yine çek. Vagonla yine çek sen orasını. Çeşitli getir, mısmarla getir. Ne yapar bu? Ne görür mısmarla? Ana geçer mısmarla? Gözde indi kadın. Tale, gözde bak burada şey lazım olmayacak. Değen kadına. De bak taktı gözde sen kadına. Kapatkanı verim ona. Teresme onu ağzına alalım. Ha. Bu buranı. Hələdir, bu buranı, su. Biraz bəri qoy, biraz bəri qoy. Belə, bunun üstünə qoy, qoy, beton orada şeyləsin. Ora bir şey turluyar. Hə, kağız qoyacaq da, şey. Simet kağız. Hə, simet kağızı var. At bir dənə, simet kağızları gətirin bura. Sabah, mismar atıb 4-5 dənə. Balaca yuva yekə. Mismar oldu burada? Mismar oldu.
bir çekti, ağzını vurur değil. Şeye eğir. Bir tane bura tahta bir. Hadi orada o tahtanı değil, bak bak. Yine dur, yine dur. Şimdi, Sali. Bak bunu buradan lagondana kessem, bunu ağzına düşerdi. Ne hemisi mente genel kolar. Onu kesme. Yok da bu uzun yer bu oyluğu. Kesmeye şey yok da ki. Demir kesen de kes de ne? Yok da ne? Bayağı demir kesen lagonda yok da şimdi. Yok da ne? Evde de o. Şimdi durma neyine kesti? Ha o bunu kesmez ahı. Kes her şeyi. Neyi? Ha niye kesmir ben onu alayım. Valla onun üstünü götürün aynağa. Neyi? Hocam bunun üstünü ağzını götür aynağa diye bu demir dümürü götür aynağa. Ha götürme diye bak bu tuşuna usta. Bak bu tuşuna bak meftildan beleni kes gelsin. Bak meftildan beleni kes gelsin. Bura çatlayabilirler lan bu. Ha. Onun tarafı ne bekle altında çıktı. Böyle düzgün olmaz. Nasıl çok aral kaldı işte. Ne? Zara gelin dur, burası simit kağıdı kulaşır. Mismar verin kaka. Yok. Aral dur. Bir dur. Çek onu tut. Çek onu. Çektim al. Ne keçdi? Gözə gözə. Ha, indi uzun taxtanı verdim. Götürün də durma. Bura qoyursan. İsmail ver. Yok, tahtanı şöyle düz tarafını beri ver. Ben sana bu cesaret, bir ton hazır ver. İsmail ver. Ay baba. Boşta onu.
Müsmar bir. Ne nesinde buradan vur? Ha, bu kadar müsmar var, biz de zulüm seçirik. Ha, gel onun arkasından beri bas usta. En yakışıdır, beni de vur. Sat, set kaldı türlü buraya. Nasıl tamam? Nerede dur? Bırak yerin iki arabası. Ne? Şimdi gitti. Hey, Onu getdi işə. Tek sum qalmasın. Ne lazım diyor baba, beləcə bastır geçsin. Ha, söylə qırmaq olur da. Ha, tamam. Tamam, lomlanır, qıracaq. Qaqa, palçıq hazır. Palçıq. Şey var, mala var evdə. Hər insan mala var. Şpaçer gətir bunu. Hər insan mala, mala nə insan? Tabay, palçıq gətir. Tök geçsin. Heç arasında gedəsi deyil. Palçıqdan gətir. Sen oraya. Sümet kağıdı. Ne lazım değil, hiç ne lazım değil. Ne bileyim ora. Hara? Ora değil. He he, ora bir cek. Getir, sümet kağıdı getirin. Ne onu da ver bu akla. Tersine dur, tersine. Tersine dur usta. Ha, heç də ehtiyac da. Ehtiyac olmur. Ha, palçıq gətir qadan. Ay, yox, şey yoxdur belə. Yox bundan. Mala Murad ustadadır. Ha, yox, lapatka ilə düzəldirəm. Ha, lapatka ilə mala şey çaloşla düzəltmək olar. Şeybellə qarışıq, şeybellə qarışıq. Torpanı dolduracağım. Ben. Nasıl süper. Thank you.
Pararım sabı. Ha? Ha ora adlini tutlar ha. Ora adlini götte ki iki araba lazımdı ora. İki bedire. Bir de turufason yeri değil mi o? Turu yakışık. Bunu tökeyim yoksa parım duruldumca? Bu özünü tökeceğim. Ha, duru getirmiyor. Ha, çok kalp. Usta, taşla acım. Sabah dur hele biraz, duru. Sen git biraz su getir, kurtulacak. Dur gibi sesi. İyi bir işte. Bırak savaş lazım de. Bir kubrun. Gel. Yaxşı. Savaş lazım değil. Bir de duru getirin. Şaşın batmasın. Masa geldi bu da vereceğim kapıyı. Öyleyse ana da geçeceğiz. Ben tahtası geldi. Ol ha. Ben Gel. Gel.
tane o bir bedre verin buraya. Dolmuşlu bedre alacağım, bak şu anda yanında var. Kırık olmayan da getir, bunu tut. Bu değil ki, neresi bu da tutuyor. Kırık olmayan da getir, kırık olmayan da. Ey Hasan, bu abi. Onun haberi kadar, onu atarsan buraya tutuyor. Ne yaparsın? Baş, kubik. Orada bir şey kur, kaka. İyi hadi. Burada bir şey kur. Falsığı duru getirin, duru. Var orada abi. Kubik bir yere. Gel. Nurdan kadına bile kral baş tüh bura. Allah sana var eylesin ay Nurdan. Tüh kadına bura. Ay atam yerine. Duruş baharda işləyir ya. Əsəbimizə işlədir. Niyə biz gözləmişik? Onu deyə ola bilər. Vay duruş bası qardaş. Ha, içəcə bir qasap. Ora patıq lazımdır. Vay da adam. Qaqa. Qaqa, bura bir arabada bir vedrədə gətsəniz bəs edir. Ha bir vedre, bir vedre. Burada ağaç var, orada çeşme. Ha, oradan ağaç var, oradan bir tane ağacı götürmeyin. Tamam, satın. Bu hörge lazım değil. Ya, hörge bes eliyor. Bes eliyor. Sadı hörge fili. Ha. Ben onu ağaç aynı ben olacağım. Bilmiyorum. Aynı haber ver bir tane. Niye aynı haber ver? Bilmiyorum. Su aynı haber olacağım, akım mı? Akım aynı haber olacağım. Ha tamam kaçacaksın. Agil! Ay Agil! Şu dakika anlarına gel ki! Asla. Ben bunu fırla böyle. Ben oradan bakmaya içiyorum ben burada. Ne ya? Bas.
Biraz o tarafa. Biraz kaldır, biraz da kaldır. Kaldır. Saxla. Açar gətir. Mənim köməkçilərim görsə. Maşallah. Hayır, metret dolu ha. Ağır bura nəzarət yerdə. Abbas, Abbas. Abbas bura nəzarət edir. Abbas nəzarət gedir. Nəzarət gedir. Hı. Kırıl kırıl bir onu. Ha? Yazmak kaldı. Kırıl. Sağlam olsun bu da falan. Gözlerin nurla yüzde tanışma. Bir de pastını hallele qadan alım. Nurla onu özün hallelə. Varsa bura varsa gətir. Gətsin o şimdə. Ha, varsa gətir. Ha, var. Götə var. Bəs eləyək bu. Ha, pomidor. O birisi paşa yerim o. Malan izin qaldıq, malandır. Çox lazımdır. Yox, lazımdır. Hazır, bunları qoşsun. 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 Ha,
Tahta koyacağız altına. Yok. Tami. Tami. Geçmeye olacak mı? Oy sarı sarsın bak. Ha oradan geçmiyor. Oradan geçmiyor. Bak çek tamaşaçılarımız görsün ki. Bunu pulun şahsına delini alacağım bak dosta. 35 manat delini alacağım. Nefesi vardır atıyorlar. Tabii bacarım. Sen benim canım. Yani bir şey bacarsak ama kurtulsun kızma. Sahir de diyor ki benim gördüğüm şey. Bu işten nasıl bacarsam da esnafıyla yapmıyor. Yok hatta kelerinizden bir tane usta işlemiyor. Agil Abbas mı? Özünüz isteyecek. Nurlan özünüz. Şu şey. Gördün işte. Emre bir say hazır ya. Ne koyuyorsun? Allah sizi. Buranın eşkine bir sana var say. Benzin kıtalım eski kıtalım. Yakandan şey yapıyoruz. Buradan yakşıdır. Bilen onu da sizin üzerine sarsak kıtalıyız. Yok burada daha da. Orada. He benim anam güllü benim doğanda. Pinikarı doğu ve. Kaka bunlar suya bırakın. Hızlım ölüm. Belişlerin ardında. Doğan doğulanda istedat doğur. Çok istemediğine bakma. He. Bu elin kolunu zarımasın. Damağı usta deyin sen canım. Kurdu. Bu kameradan bakalım gömle sen düşür. Layık gerekiyor. 100 faiz. Yemeğinde buna layık gerekiyor. 100 faiz. Gelmezse de söz yok. Hadi ala belde yapak tergeli bir yerine. Sağ ol. Fatih'ten artık kalmadı kırbalan dibine. He var da orada bir kısım. Söz derim şey tutardı işin. Şey hörgü işin tutardı. Hı? Tabii o kısımeti katın getirin buraya. Kırbalan ha ha katın getirin gelin. Söz derim. Ne kadar onun gören bol elemiyorlar bunun da dibine bir şey düzeldi. İhtiyaç kaçınmıyor. Geldi mi? Görer. Yok, yarım kısa kalır. Hiç yarım kısa. Ha, onu da getirin dibine vereyim. Elce'ye ne oldu ben? Hadi. Hadi Elce.
Hal çıx, gəl çıx. Hal çıx, gəl çıx. Görürsün, görürsün. Tamam, söyle. Sen gel, o bütün gidersen buradan söyleyeceğim. Arabaya yürü. Yaptır, yaptır, yaptır. Yok, yok, tür, tür, yayacağım oraya, yayacağım oraya, tür. Tamam mısın, tür? Bir yerde kalabiliyorsun ki. Aşk ölçü. Bir daha şey göster gel. Akçeyi, şu anki götürler geldi. Şu anki götürler. Gel, sen bu. Gel bu tahtanı buradan götür, bir üstü olur.
Kaka hoş bak yeri getirme abi. Al gel. Ha var var. Lan oku yere yatsa seni. Ha koy birine gelsin. Ayo tersten al işte. Hadi. Bir biraz taş kırıklar yapayım. İyi. Ya. Ha, baba, babana gelen birine yaşasını versin, köyüne yaşasını. Bu durma kurmamış silah bu ya, bir palço olan yerleri. Oğlum ben dediğimi işittiler. Yaşasını bir tane kurmamış. Bak. Ne vakta patik olardı gene bu. Ha he de bu. Abi dur bak asla da. Bir daha da bir kişi alıp kranı diye düzeldik şeyle. Hadi motoru götürünleri bu suya. Yaşasın dedin sen. Getir, elimde getir. Kızı be geçe. İki kişi simet alıp altın verip kurup misiye salmalılar. Geçti. Öyle petona kimi... He de bak. Bir kişi olsa petona kimi görür. Yok bir kişi görmez. De buradan geçe atılopkanı koyup buradan. Geçe çekip. Gelmere, o paskılar sana olur siz. Kuruyanda hem seyirciz acak. Ay Allah ölenlere ya rahmet eylesin. Cümle misin? O bir tarafta sil. Dördünde sildi öyle basan yerleri. Bunu baba halin. Bir yere bu. Bunun altında cüzdə saxlayabilir seni. Cüzdədən çolpa. Yaz qabağı çatırlar hiç söyle. He. Qırağını elmürə. Altın betonluyur. Bak qırağına mesela keşesini iknə miknə tutur. Bir tane hazır şeydi de, yerdi. He. Yazda. Neresin yeri de her şey. Ve bak buraya kadar tutsam var ya, yeşil, hazır yeşildi. İtibarı yeşil. Akşam günüzler de aslında. Oranı söken değil, oranın kardonu var da. Ondan ama da selgeli getirip seçimi yok. Tamam. Geçe selgeli değil mi? Bilmem. Çayımız hazır. Gedirəm Süzem. Bak çaycım. Çaycım diyor.
Kim bu Mehriban Hanım? Hanım abi gel oğlum. Gel abim gel. Usta bana az aldığında motora zeynelerim de çene gedir. Motora hiçbir ziyanı yok. Sada ne var o? Kabağını bağlayanda sürüyor. Motor dola, doya doya işliyor. Ne öyle bir ki? Öyle bir niyade olma abi. Böyle şey de işliyor. Ben Agnoska da işlemi. Doya doya işliyor. Ha, gazımızı neye kaldı usta? Su? O takımdasam, gel yok. Ha. Yok yok yok. Onu ben bilmirəm ama. Onu pervane bilir. Sağ ol, hayır, sağ ol. Abi, bunlar hep söyledim. Kime? Anne öyle değil, faydalı kazıyor. Dedi. Sanki de sinemanın başına teme konuşup bir şey. Salih kişi, sana Çin'den pul geldi. Salih, Çin'den, Çin'den. Diğer pulları Çin, Çin, Talih usta. Yakından sen. Pekin'den Kenan kardeş gönderdi. Çok sağ olsun, Allah canını sağ olasın. Allah kafan günü artık eylesin. Çok sağ olun. Sağ ol Kenan kardeş, başın uzak olsun, ömrün uzak olsun, canın sağ olsun. Az dostlar, az kardeşler. Bir daha qeyd edirəm, evimizin tikintisinə hamınızın dəstəyi olub. Kimisi maddi, kimisi mənəvi, kimisi dualarla Kənan qardaş başda olmaqla Kitay qrupunun böyük dəstəyi oldu. Bu dəstəklər hələ də davam edir. Deməli, Kənan qardaş deyir, biraz videolarımıza əziz dostlar, vaxtı-vaxtında baxa bilmirlər. Çünki Türkiyəyə yardım yollayırlar, xüsusən də çadır yollayırlar. Uzaq yerlərdən gedib götürürlər, ona görə vaxtı-vaxtında videolarımıza baxa bilmirlər, canlılarımızı vaxtı-vaxtında izləyə bilmirlər, amma bildirirlər ki, ürəyimiz yanınızdadır və növbəti Kitay qrupunun maddi dəstəyə gələcək inşallah evimizə. Bugünkü 20 manatı da Kənan qardaş özü, şəxsən özü göndərdi Talih ustamıza, deməli, qarmaqları bağlamaqdan ötəri. Bildiniz də Talih? Hə, bildim. Sənə qurban, Allah səni var eləsin, proyektimizdən heç bir zaman əksik olma. Çox sağ olun. Mən bunu dünənlərim, biraz da yaxın getir ustam, biraz deyilək sözlərim var. Hə. Deməli, dünənlərim, mən dünən yox, sırağa gün deyiləqanda könül anıya, habiləmiyə deyirəm, deyirəm əmi, bu proyektimizdə yardım göndərməyən üç tərəfi var. Üç tərəfdən yardım gəlir. Misal üçün, birinci tərəf, Elşənə görə, nə barədə? Yəni, Elşənin dostum, tanışımda adam var. Misal deyirəm, hər dəfə yazıq Səbuhu, misal çəkirəm. Bu dəfə Səbuhu, səni misal çəkməyəcəm. Mənə məsələn ev tikilir, də bax, mənə ev tikilir. Adam var, məndən zəhləsi gedir. Baxmayaraq, ev maa tikilir. Amma proyektə görə, məsələn, cəsarətdir bu işin rəhbəri. Cəsarətə görə göndərir ki, ev tikilsin, cəsarətin borcu qalmasın. Birinci tərəf bu. İkinci tərəf, insanlar, məsələn, niyyət edir, Allaha xatir edir. Təbii ki, hamısı Allaha xatirdir, amma üç hissiyə bölünür. Amma ən əsas hissə, üçüncü hissə nədir? Ustalar.
Yani ustalar büyük amildir. Ben bunu o günlerim deyirəm. Deyirəm yani, bak mesela Şehit Toğrul kardeşin evinde görsün çekilişimize bir o kadar aktif bakılmır, sevilmir. Baxmayaraq ki şehit evidir, canımız qurban, torpaqlarımız uğrunda şehit olub. Ama mesela bizim hamının gözünün öyrəşdiyi bir insan var da. Bak sabah talihin yerine başka bir santehnik gəlsə. Hə, əziz dostlar, Zariyatka qurtardı, sözüm yarım çıxaldı, həm də sizlərlə sağollaşacağım. Deməli, santehnik məsələsi talihin yerine başka bir usta gəlib işləyəsi olsa, istər istəməz də göz örgəşi, baxın, hamı 5 il, 5 il az müddətlər. 5 ilin üstə 13 ildə gəlir, 18 eləyir, bir əskər yola gedir. Yəni bir igid vətən keşiyində xidmət etməyə artıq sən qadirsən, yəni gənc. Bəli, ona görə də ustalarımızın böyük amili var proyektə olmağa. Mən də çalışdığım odur ki, ustalarımız hər zaman qalsın proyektdə, hər bir zaman. Ustalarımıza görə də öz izləyici kütləsi var. Məsələn, Talih qardaşın, Talih ustanın öz fanatı var, Elgünün öz fanatı var, Əsəd əminin əsərbəsi, Bəşər Əsəd əminin öz fanatı var. Bura bax, bura bax. Yəni hər ənin, məsələn, bax, Elgünün nəyi ən çox dilləri əzbərdi? Luçi, Luçi. Luçi. Hə, Talih ustanın arxeyin danışması. Oradan keçdik. O bir ustalarımız kim var? Ayrı kim var? Əsəd. Əsəddir, Talihdir, Elgündür də. Yəni əsas işlərimizi aparan bunlardır. Yəni əsas çox işi görən bunlardır. Hə, inşallah Allahın izni ilə, Allahın izni ilə. Sağ ol Elnurə bacı. Daha da ustalarınız Allah ömür versin hər birinə. İnşallah gün o gün olsun. 118-ci evləri tiksinlər. Həmin proyekt uzun ömürlü olsun inşallah. Amin, bax Talih ustası da, Əsəd ustası da, Elgün ustası, Murad ustası, hər birisi inşallah Allah o günü qismət eləsin. Yenə deyirəm 118-ci evdə işləsinlər. Sizin bu proyektdə. Allah ömrün uzun eləsin. Qadan alaram. Allah çox əziyyət çəkdin. Düzdür, hər zaman çox əziyyət çəkirsən. Allah xoş. Amma bu gün çox əziyyət çəkdin. Bir söz deyəcəm. Allah ömrün uzun eləsin. Bir söz deyəcəm, heç kim gülməsin ya da heç kim qınaq mənbəyi eləməsin. Əziz dostlar, o qədər gözüm qırılıb, o qədər gözüm qırılıb. Deməli, bu etdiklərimizin biri adını çəkməyəcəm. Qeybət dərdi elə belə deyirəm. Ev tikilən, ev zat tikilib qutaraqdır, evində yaşayırlar, bir gün bizə gəlirlər. Ailəvi. Mən vallahi hamı ilə ailəvi, özümə yaxın bilirəm. Nəsə ev yəsinin, ev tikdiyimizin biri bizə gələndə yolda zəng gəlir ki, mən gəlirəm sizə, nə alım gətirim. Evdən də deyirlər ki, heç nə, sağlığınızda özünüz gəlin. İndi adam adamın evinə gəlir, nəsə alıb aparardın, ha? Özündən alıb aparsan, niyə ki zəng eləyirsən ki, hə? Adam adama qızıl da alar, üzük də alar. Səbunun imkanı olsa, səbunun imkanı olsa. Mən bilirəm ki, səbu bu ev qutaranda bəlkə brilliant üzüyü alar. Ürəyindən o keçir. Allah hamd olsun. Mənə də məsəl üçün də... O da azdır da hələ sizə ən yüksək hədiyyə alar. Bu ev tikdiyimizin biri da deyib gəlirəm. Evdən də deyiblər ki, gəlirsənsə onda da Aysuq biraz nasaz idi. Kretika şokoladdır, belə... Kretika şokolad, hə deyil. Evdən deyirlər ki, da gəlirsənsə, əgər alırsansa oradan şokolad al gətir. Vaxt vədə gəldi, bir gün eşitdi ki, bu şokolad məsələsi bütün sosial şəbəkəyə yayılıb ki, bəs Elşan evindən bizə şokolad aldı. Bir üç gün bundan qabaq, üç gün bundan qabaq. Həmən şokoladdan bilmirəm, bir kilo mu, üç kilo mu? Şokolad birdən də üzük. Ruslana üzük almışdılar. Ev tikdiyimiz ailənin biri. Ad günündə. Hədiyyədən hamıya hədiyyə alırlar. Mən də o qədər hədiyyə almışam. Madə hədiyyə alınıbdır. Səhv deyirəm Ruslar. Yox, xoya düzdür. Bax, hamd ol Allaha. Hə, deyirmişlər ki, evi elə-belə tikmi və qızıl hədiyyəsinə qədər alıb vermişik. Dünən yox, sırağın Allahın qızıllıdır. Özü də o üzüyü də Ruslan taxırdı barmağını. Bilmirəm, 100 manatlıq idi, 120 manat. 110 manat idi. 110 manata alınmış üzüyüdü. 2 gün bundan qabaq Ruslan bir də anası, üzüyü də, şokoladı da getdi, aldı, apardı, verdi, dedi sağ ol, qadan alın. O yox, biz bunu Ruslana almışıq, dedik sağ ol. Mən getmədim, yəni evdən getdilər. Sözü nəyə gətirirəm? Allah belə şeydən bizi qorusun. Amin. Amin. Elə ola ki, bir-birimizi görəndə utanmayaq. Düzdür. Bir-birimiz səbuhu məni görəndə utanmasın, mən səbuhunu görəndə utanmasın. Bax, mən burada hisslənə də bilərəm. Qışqıra da bilərəm. Çünki məni başa düşür.
Mən yük altındayım. Bax, hər şey, bax, xəstəsiz olanı zəng eləyir. Nə bilim, başdan xarab olan da zəng eləyir. Material yəsi də zəng eləyir. Bu gün Elgunsta mənə 14 dəfə zəng eləyib. Səhər tezdən 14 dəfə. Murad, neçə dəfə zəng eləmişsən? 5 dəfə. 5 dəfə Murad, and ol Allah 14 dəfə Murad Elgunsta zəng eləyib. 14 dəfə. Bir 20 dəfə kimsə yardım edən istəyir. Mən bura gələndə ola bilər ki, hissi gələ bilərəm. Səbuhə qışqıra da bilərəm. Əstəğfurullah, Səbuh mənim böyük qardaşımdır. Amma belə şeyləri yola vermək lazımdır. Bəli. Bir ildən, par ildən sonra deməyin ki, Elşən bizə yetişkəndə bizim burnumuza nətər deyim, o qoyur. Əstəğfurullah. Heyr eləmsə qələt eləmişəm. İraq olsun, o sözü deməyin. O kim ki o bir dənə, laf 2 kilo olsun, 5 kilo olsun deyə şokolad alıb gətirib sizə. Ya bir üzüyü alıb gətirib. O düşünsün ki, bu üzüyün qiyməti laf 110 manat deyir. Şokoladın da kilosu olsun 10 manatdan da belə götürək. Bəs bu fikirləşsin ki, buna gör neçə minlik ev tikilib. Yox, cəmaat deyir, cəmaatın puludur. Belə. Siz olmasaydınız cəmaat bizi. Bax, cəmaat tanıyır, həyətə gəlməsəydi. Hamını cəmaat tanıyır. Qadan alım, siz bizim həyətə gəlməsəydiniz, kim bilərdi ki, biz evsizik? Biz kasıbıq. Hamısı bak, sizin sayənizdir. Qadan alım, sən mənim keçirtmə. Deyirdi. Sən mənim bacımsan, Səbuh mənim qardaşım. Siz bura gələndən mən də demişəm. Bax, bunları da ona görə deyirəm ki, bu qalsın tarixdə. Göz qırılıb, göz, bax, çəkilişiz nə deyirəm sizlərə? Hə, başa düşürüm. Bax, bunları da ona görə çəkilişini deyirəm ki, çünki çox haqsızlıqlar görmüşsünüz. Qalsın tarixdə sabahlarım, nə bilim, həyatdan həyata bilmək olmaz. İnsan necə dəyişilir. Bilirəm. Adam necə heç kimə inana bilmir. İraq yaxşılardan milyon ağac uzaq. İnsan ağ günə çıxanda pis gününü unutmasın. Siz gəlib bu şəraiti bizə qurmasaydınız, ömrümüzün axırına qədər deyil o bir dənə torpaq otağın içində qalasıydı. Biz bu şəraitdə niyə sizin çəkdiyiniz əziyyəti itirməliyik? Ömrü boyu, heç vaxtı ölən bir günə qədər biz sizin çəkdiyiniz əziyyətləri itirməliyik. Haqdır, çəkilişdə vardı, xaladenlik gətirəndə mən dedim ki, 42 yaşım var, mən belə sürpriz görməmişdim. Tək o xaladenlikdə. İndi mən bu boyu da evinə təkdirim. Keçən il oktyabr ayından Səvi yerdə xəstə olub. Hamı da bildi bunu, hamı. Göz yaşı ilə gedirdim sahiyə, Allahın da olsun bu günün gedər haqqı, bir loxma çörək tapıb mən sahiyə para bilmirdim. Yığıb gətirdiyimi də ancaq verirdim dava dərmanı. Amma sizin sayənizdə şükür bugünkü. Halal xoşunuz olsun. May ayından malicə elətdirdiniz Səbihəyə. May ayından bəri çox şükür Allahıma. O malicənin sayəsində şükür deyə ayaq üstədir. Hərrənir. Allah ömrünüz uzun eləsin. Nə qədər acların qarnını doyurmuşsunuz. Xəstələrin malicəsini elətdirmişsiniz. Evlərə ev, evsizlərə ev tikmişsiniz, ev eləmişsiniz. Allah hər zaman ocağınızı isti eləsin. Amin inşallah. İşığınızı yanar, suyunuzu axar eləsin. Daimı da axar sular qədər Allah Taala sizlərə ömür versin. Halal xoşunuz olsun. Hər birimizə. Nə eləmişəm, nə əgər zərrə qədər əməyim varsa halalınız olsun. Çox əməyiniz var. Halalınız olsun. Çox əziyyət çəkmişsiniz. Bir ildən, par ildən sonra desəm videoları WhatsApp-da paylaşın. Rəy yazın, bax onda cırnamayın. Ömrü boyu. Həmişə. Bax bizim cırnaşmamız, bizim düşmən olmamız belə şeyin üstü olub ev yeyələrinə. O videonu paylaşmaq. Bax, bugün mənə düşmən gözündə görən, ev tikdiyimiz adam, bax, belə şeyin üstə. Elşən mənə deyir ki, videonu paylaş. Ürəyim istəyər paylaşaram, ürəyim istəmək paylaşmaram. Bax, belə xırda şeylərə görə çalışın, bax, bugünkü çəkiliş qalır tarixdə. İki ildən sonra Elnurə, bir ildən sonra rəy yazmayanda, Səbuhu rəy yazmayanda, eşləndə ki, Səbuhu Elnurə belə söz deyir, bax, bunu qoyacam ortaya. Bax, ən əzizimsən, bax, bacımsan. Namusunun, qeyrətliyin qarşısında baş əyirəm. Allah ömrümüzü bax, ən əzizimsiz, əlağanın ailəsi, sizin ailəniz. Bax, bu iki ailəni mən fikirləşirəm ki, hansından üstünü tapa bilmirəm. İstər əlağa olsun, istər Səbuhu, istər Günlar bacı olsun, istər Elnurə bacı. Çalışın, sükanı belə saxlayın. İnşallah. Həmişə doğma olağın, həmişə bir-birimizə mehribanın. Oğluyun ad günü olanda, övladının toyu olanda, bir şənliyi olanda qapında, ürəklə gəlim. Hər zaman, hər zaman. Buradan gedəndə yox, baxa-baxa getməyin. Ömrümüzün axırına qədər də hər zaman ürək açıqlığı ilə gələsən, ürək açıqlığı ilə də gedəsən, inşallah. Təşəkkür edirəm, inanıram. Bunu o qızımsa deyirəm, gəlim sən eşit.
Yani bununla göre deyirəm ki, gələcəkdə kiməsə ev tikərik də indi sağlıq olsun. İnşallah. İldə bir 4 dənə, 5 dənə ev tikirik. Allah, evi olmayanlara qismət. İndi bizi izləyənlər var da, onlarsa gələcəkdə onunla ev tikərik. Bax bunlar qoy görsün. Həm də bu bir təlim tərbiyədir, həm də bu bir təbliğatdır. Qoy gələcəkdə hər kəs hazır olsun. O kəslər ki, onlar üçün ev tikiləndə bəri başdan bilsin. Təlimat verirəm. Məndən ziyan gəlməz sizlərə. Allah razı olsun. İnşallah Abbasımın sabahlarım çimizdirəcəyik əmiləri. Elvin əmisi də səbirsizliklə gözləyir. Bu günlərim ustamız qazımızın çəkilişini həyata keçirdir. Yerdə qalan işimizi yəqin ki qurtaracaq. Usta, qaz işimizi qurtarıb gedəsən yoxsa? Bu gün qazımızı qurtarıb sabah nə iş görəsən? Sabah bir bunlar qalır, bir svarka qalır, bir də kanalizasiya qalır. Atan rəhmət, atan rəhmət. Allah ölənlərinə rəhmət eləsin. Bu dəmir də belə çəkin durma. Cəsarət, səbuh. Sağ istəyirəm, birdən də əziyyət verəm. Verim yoxsa verməyim? Usta, verim də ki, birdən də bir zər yetir də antipasalaq durbalarımızı qas qalıyaq. Qaz durbalarımızı. Öz işidir o. Deyilə, oradan bəri qəşək şey tozu ilə alaq. Aluminium toz rəngdə. Amma buranı elə bir, bura bir dənə qəzetdən zəddən qoyarsan, Seydildə də belə eləmişdik. Baxmışdın da nə? Emosiyaya şey batmasın. Qoy səliqəli olsun da qadanam. 2 bir şey 2-3 manat işimizi səliqəli eləyir. Allah köməyimiz olsun. Sabah da Əmir xanım gələndə, baxanda desin, hə, Elşən, sən haqqın varsa, elə yalandan iş görmüşsən. Qoy gələn ürəyi açılsın, ey. Qoy gələn bu 72 min, Allaha şükür, 72 min oldu. 72 min ordunun işi, deyə bu. Bir şey də gətir, bu ağzını yekətdiyimiz şey var. Hər zaman ruzi bərəkətlərin bol eləsin. Təşəkkür edirəm. Ömürlərin uzun, canlarını sağ eləsin. Hər birinə qurban olaram. Yenə də deyirəm, o qədər sevinirəm, o qədər şükürlər eləyirəm ki, bu proyektdə özümə mənəvi ata, ana tapmışam, qardaş bacı tapmışam. Hər birinə qurban olaram. Allah hər birinin dayağında olsun. Sağ ol, Nurə bacı. Hər dəfə buradan keçəndə izləyicimiz bir rəy yazmışdı. Bilmirəm hansı izləyicidir. Vallahi deyir, Səbuhunun qonşusu nə bilərdi ki, Səbuhunun evi tikiləcək, hətta arxası sıvanıb rəhlənəcək də. Vallahi Allah gözəl Allahdır. Əziz dostlar, həyat möcüzələrlə doludur. Heç kim and ol Allaha. Keçən bu vaxtı Səbuhunun el Nurəni bəlkə də ağlının ucundan belə geçməzdi ki, bir gün bura bir Elşan adlı bir insan gələcək. Heç vaxtı. Mən elə bilirdim ki, ömrümün axırına kimi qalacağam elə olur. Heç vaxt ağlımıza gəlməzdik bizə gələrsiz. Baxırdıq, izləyirdik. Deyirdim Allah çox-çox tikilən evlərdən xeyir versin yəsinə. Sonra fikirləşirdim, deyirdim ay Allah, görəsən o qapı ha baxsa mənim düzümü açılar. Şükür Yaradanın böyüklüyünə. Şükür Yaradanın böyüklüyünə. Əziz dostlar, gecəniz xeyirə qalsın. Bizi izləməkdə davam edin. Sabah inşallah bundan da gözəl çəkilişlərim olacaq. Bax, bundan da gözəl, ha. Bundan da möhtəşəm çəkilişlərim olacaq. Hər zaman bizi dəstəkləyin, hər zaman bizə arxa durun, dayaq durun. Biz gücümüzü sizlərdən alırıq. Sizlər olmasanız, biz heç nə edə bilmərik. Qapımız hər zaman üzünüzə açıqdır. Gəlin, qonağımız olun, əziz dostlar, əziz qardaşlar. Qismət, Şirvan sakini Qismət qardaşında çolpalarını alıb gətirəcəm. Allahın izni ilə inşallah. Bəh, adam var. Tuali, qadınəm şıq yan dəyə qaynat durun, vaxtım az qalıb. Ay, sizə qurban olum. Ay, gözəl insanlar. Baxın, nə olar bu videonu bəyənin. Baxın, görün bu həyatı necə görün. Biz cənnətə döndər deyə dəyərli izlədirlər. Valla, bu bir cənnətdir. Eləsək də az. Hər zaman əlim açıq göyə deyirəm Allah, sən böyük aləmizi qoru. Allah, sən Elşən qardaşımı qoru. Mərdimazardan, pis gözdən, bədnəzərdən qoru Allah. Amin. Pis nəfisli insanlardan uzaq elə hər zaman. Amin. Uğurların bol olsun qardaşım. Amin, hər zaman səsin ucalardan gəlsin. İnşallah palıd da yarpaqlayacaq. Bura olacaq qanunu da cənnətdə cənnət. Tez-tez gəl, samavar çayı içəcəyik. İnşallah. Valla, hər burdan keçəndə hər gün dəyəcəm gedə bir Elnurə bacımın bir samavar çayını içəcəyik. Gözümüz üstə yeriniz. Axırda bezəsiniz. Ömrü boyu. Dəyəsiz bir ev